Zabuqçayın Həkəri çaya birləşdiyi yerdən aşağı hissədə su anbarının və magistral boru kəmərinin tikintisi nəzərdə tutulur. Türkiyənin su yapı məsləhətçi şirkəti ilə birgə aparılan araşdırmalar əsasında layihədə nəzərdə tutulan ümumi sahəsi 12.100 hektar əkin sahəsinə tələb olunan saniyədə 6,18 kubmetr suyun mütəmadi verilməsi və etibarlı su ilə təmin edilməsi üçün həcmi 26,7 milyon kubmetr su anbarının yaradılması daha münasib hesab edilib. Bərdüşatçay su anbarı isə topografik və mürəkkəb geoloji şərait nəzərə alınmaqla Bərdüşatçay üzərində Qubadlı rayon mərkəzindən yuxarıda yaradılacaq. Su anbarından suyun təzyiqli boru kəməri ilə verildiyi halda ümumi gücü 30 megavat olan 3 ədəd su elektrik stansiyasının quraşdırılması mümkündür.